daşlara, divarlara danışırdım. Yatmırdım, üstümü örtmürdüm yatanda. Birdən yataram, üstümü örtərəm, yuxum şirin gələr mənə, isti yorğan döşək. Uşağın orada bəlkə soyuqudur. 4 ay yaxın ət nə olan şeydir, yemədim. Yemədim. Yenə buna mən bugünkü günü şükür edirəm. Onu bilirəm, bunu Allah həqiqətən istəyirdi bizi, uşağımızı. 112 gündən sonra bizim uşağımızı bizə təhvil verəndə mənim oğlumda 1 qram dəyişiklik yox idi. Mən hatta getdim, darağı aldım, onun saçını daradım. Əvvəl yaxınlaşmaq istəmirdi, uşağımızdan imtina edirdi. Güya tanımır, güya bizim deyil. Bir dənə o qalmışdı ki, Həsənağa dil açsın, desin adam. Niyə mənə yer durmuşam? Allah sənə olsun.